Framiz'in gelmeyiyle Azerbaycan teatr sənəti çok büyük itkiye sebep oldu. Çok büyük itkiye. Hele kinosu da, televiziyası da, teatrı da. Framiz güzel insanıydı, güzel dostuydu, güzel sənətkarıydı. Bu elə bir amansız bir xəstəlik idi ki, artık biz bilirdik onun. Bugünü biz gözləyirdik. Elə bir 2-3 gün bundan qabaq oğlu Cavidanla dedi ki, biz artık psixoloji hazırıq. Neysə Allah rəhmət eləsin. Ramiz Azərbaycan mədəniyyəti, Azərbaycan teatrı, Azərbaycan kinosu üçün doğrudan əvəz olunmaz aktyor idi. O mənada ki, bu yaşının elə bir dövrü idi ki, artık onun yaradıcılığının ən parlaq məqamları idi. Yəni bura qədər aktyor yetişdirmək çox çətindir. Ramiz müəllim əvvəl onu deyim ki, Allah rəhmət eləsin, ruhu şad olsun. Bizim incə sənətimizə, bizim mədəniyyətimizə, bizim teatrımıza təbii ki, bu böyük bir itkidir. Ramiz müəllimlə mənim xatirələrim çoxdur. Çünki biz bir tamaşada oynamışıq, bir səhnəni bölüşmüşük, bir neçə tamaşada oynamışıq. Ramiz müəllimi haqqında danışanda ilk növbədə onun o güləri siması yada gəlir və onun o səmimi söhbətləri yada gəlir. Teatrımızın bütün deməli yaradıcı heyəti demək olar ki, burada yığışmışıq böyük sənətkarımızı, yüksək səviyyəli insanı biz haqq dünyasına yola salırıq. Səhər tezdən 9 tamamda mən internetdə bu şəkilləri gördükdə gözlərimə inanmadım, amma yazsın oxuyanda ki, Allah rəhmət eləsin, doğrudan da çox məyus oldum ki, çox təəssüflər olsun ki, biz belə böyük sənətkarımızı itirdik. Son vaxtlar sənətkarlarımızı itirə-itirə gedirik. Bunların əvəzi gələcək, gəlməyəcək sual işarısı. Çünki Ramiz Novruz instruktoru bizim teatra vəsiqə alandan onunla biz çiyin-çiyinə uzun illər bir yerdə çalışdıq, qastrol səfərlərində olduq. Ramizin bir insani keyfiyyətləri, onun yaradıcılığı, sənətə qarşı məhəbbəti, eşqi tükənməzdir. Azərbaycan mədəniyyəti üçün, Azərbaycan teatr sənəti üçün çox böyük bir itkidir. Belə ki, Respublikanın xalq artisti Ramiz qardaşımızın həyatını itirməsi hər birimizin qəlbini incidir. O cümlədən onunla səhnəni bir bölüşən, onunla filmlərə çəkilən, televiziya tamaşaçılarına çəkilən böyük bir itkidir. Ramiz doğrudan da çox böyük yaradıcılıq yolu keçib, tamaşaçıların sevincini qazanıb, xalqın sevincini qazanıb. Bu isə hər bir sənətkara, hər bir artistə müvəffəq olmur. Allah rəhmət eləsin, böyük itkidir Azərbaycan teatrı üçün, Azərbaycan kinosu üçün, Azərbaycan mədəniyyəti üçün. Çox gözəl insan idi, gözəl sənətkar idi. Onu da çox pozitiv, sarabatçıl bir insan. Allah rəhmət eləsin. Xəstəliyini belə gizlədirdi. Onu mən deyə bilmərəm, yenə deyirəm, biz başqa teatrlara çox az-az, çox az-az görüşürük. Allah rəhmət eləsin. Qulaqlarımıza, gözlərimizə inana bilmirik. Son vaxtlar Ramiz müəllim ümumiyyətlə xəstələrindən sonra demək olar ki, hamı ilə əlaqəni kəsmişdi. Neçə dəfə zəng eləmişdim, nömrəsinə zəng çatmamışdı. Amma sonra mesaj gəlir ki, şəbəkəyə qayıdıb, amma heç vaxt geri dönmürdü. Çox təəssüf eləyirəm ki, Ramiz müəllim kimi böyük sənətkarımızı itirdi. Sözləri deyirəm, amma qulaqlarım inanmır dediklərimə. Amma Ramiz müəllim həmişə mənim yadımda zarafat eləyən, gülər üzü ilə qalacaq. Həm oğlu ilə dostam, həm də bizim bir serialda oynamışıq. Şəxsiyyətdə də orada tanış olmuşuq. 90 bölüm atam oynamışdı. Bayaq telefonda şəkillərə baxıram. Qucaqlaşmaq şəkillərimiz var. Həqiqətən elə bir ata oğlun qucaqlayıb
Yani ne yaxşı ki tanımışıq, ne yaxşı ki mədəniyyətimizdə, kinomuzda iz qoyubdu, ne yaxşı ustadımız olubdu. Azərbaycan dili dünyanın zəngin dilidir, ama insan həqiqətən bilmir ki, fikir necə çatdırsın. Hayf, yani o yaşda duruşu, karizmatiki, bir de bir xüsusiyyəti vardı. Hamıya şamil etmirəm, istisnalar var. Cavan çıxan aktyorları bəzən yaşlı nəsil aktyorları qınıyır, ay elədi, ay belədi. Bu insan ancaq dəstək olurdu. Bəlkə də sevilmə səbəblərindən biri də odur. Allah rəhmət eləsin.
haberler. Fatiha. Ve en son yani o hastalık dönemlerinde sizinle danışan ne deyirdi? Hiç vakit ölümü yakın bırakmadı. Ölümü sevindirmedi hiç vakit. Hemşe özünden uzak tuttu. Başını dik tuttu ölümün karşısında. Son nefesine kadar dedi ben sağlıcım hiçbir şey yoktu. Ben de deyir, uçakları deyir. Ben çok da pis dedi ki lap lazım geçse sonuncu tamaşası deyir, lazım geçse lap kaliskada çıkıp orada oynayacağım onu. Senete bu kadar vurgun idi. O fanatikti, sahtiyor o fanatikçesine vurgun idi o sahneye. Tiyatrosunun hayatı yoktu. Mümkün olan şeydi. Hiç yok vardı. Hekimin ciddi tehditlerine bakmayarak işe gelirdi, gelirdi. Biraz öyle birinden çok danıştım. Yok yok, çok danışmadım. Size bir büyük kardeşim, nesiyet eledi ne sen? Ben onunla büyüğüm. Ben büyüğüm. Vesiyetim istiyorum. Yok. Ben vesiyetim uzak çünkü ölümden uzak kaçtı. Ölümü kabul edemirdik. Vesiyet dilesin. Ama en çok sevdiği bizim bir bazımız oğlu var. Onu çok sevir. Bağlarını çok sevir. Bağlarına bu kadar vurgun adam az az olur. Şu anki güzel de bağları var. Onun hayatını devam ettirirler. Devam ettirirler inşallah. Yani,
Her adama öyle evlatlar kısmet olmasını arzuluyordum. Özünüz teklif edin zahmet olmasa bir daha. Benim adım Maksut'tu. Novruzov. Maksut Novruzov. Ramiz'in büyük kardeşi. Başına sağ olsun. Sağ olasın. Düşman dayağı. Azlarım, yazlarım, sazlarım gedir. Bir-bir ehtibarlı dostlarım gedir. Allah rahmet eylesin, ruhu şad olsun. Ramiz hakkında 40 gün 40 kez danıştık da yine azdır. O Azerbaycan medeniyetinin, Azerbaycan ince sənətinin, Azerbaycan tiyatrının, Akademik Milli Dram Tiyatrının en büyük aktörlerinden biriydi. O nəhəng bir sütun idi. Ramiz Noruz güzel dost idi, güzel yoldaş idi. Eyni zamanda sənətkar olmaqla beraber güzel yazıcı idi. Onun əsərləri neçə Azerbaycan tiyatrının səhnəsində tamaşaya qoyulub. Akademik Milli Dram Tiyatrı da onun yazdığı əsər tamaşaya qoyulub. Gözəl onun qələmi var idi, gözəl ürəyi var idi və intellektual aktyor idi. O aktyor ki, səhnədə düşünür, beyni işləyir, bütün hadisələri bədəninin plastikası ilə, gözü ilə tamaşaçıya verir. Bax, bu virtuoz aktyor idi. Ona görə Azerbaycan mədəniyyəti çox böyük bir sənətkarını itirdi. Azerbaycan tiyatrı, Akademik Milli Dram Tiyatrı çox böyük bir sənətkarını itirdi. Ruhu şad olsun, yeri behişt olsun, qəbri nurla dolsun. Əzizlərinə Allah səbir versin. Dünyanın işidir, nə eləmək olar? Görünür, həyat belə ona belə bir ömür bəxş elədi. Çox şərəfli yol gəldi, şərəfli də bu dünyanı tərk elədi. Ruhu şad olsun. Ben size teşekkür ederim. Bugünden bir canla anlaşmadım. Çok sağ olun. Bizim borcumuz Galip Mühendi Partili bugün tüm dünyalar kadar dünyalar kadar. Dünyalar Çok mutlu oldum.
Hatırelerinden bizimlerdi. Hemşe bizimlerdi, halkımızlandı. Ona göre Allah size sabır versin. Minnettarız sizden, hemşe razıyık. Sizden de, devletten de her tarafı, her cür razıyık. Bilirsiniz ki Mihriban Hanım canı sağ olsun. Elinden gelen her şeyi elədi ki, Ramiz müəllimi müalicəsi üçün, sağlamlıq üçün. Yani Mihriban Hanım'ın şəxsən nəzarətində gedirdi, bilirsiniz, bütün o müalicələr. Biz hamımız istəyirdik, dua eləyirdik, gözləyirdik ki, belə deyək də, onu itirmək istəmirdik. Xalqımız itirmək istəmirdik. Amma həyat qədər nur içində yatsın. Siz də evlad olaraq hər zaman valideyninizin ən yaxşı şəkildə yanında oldunuz. Ona görə nur içində yatsın. Bundan sonra onun xatirəsi yaşayacaq, xalqımız yaşadacaq, dövlətimiz yaşadacaq. Hər zaman işıqlı xatirəsi xalqımızın qəlbində də olacaq, dövlətimizdə də yüksək səviyyədə olacaq. Çünki Ramiz mənim böyük aktyor idi, böyük sənətkar idi, gözəl ziyalı idi, gözəl insan idi. Allah bütün ailənizə səbir versin. Mən minnətdaram sizə, mən bir şey vurğulayım. Bir nəhəng aktyor üçün, bir xalq artisti üçün nə lazım idisa, nə yerində qədərində olmalıydısa, siz dövlət başçısı hamısını elədiniz. Biz sizdən çox razıyıq, ömür boyu da razı qalacaq, minnətdarıq siz. Allah sizi var olsun. Sağ olun. Çox yaxın idi. Həqiqətən ata-bala münasibətinə çox yaxın idi. Sonuncu dəfə danışanda nə demişdi sənə? Göz vurdu, belə göstərdi, dedi, hər şey yaxşı olacaq. Ölüm səbəbi nə idi? Xərçəngdən əziyyət çəkirdi. Ölüm səbəbdən xərçəng qoruldu, yoxsa? Komaya düşdüm. Və ayılmadı da biraz. Yəni, xayiş edirəm, çox xayiş edirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Başına sağ olsun. Sağ olun. Onlar sizi bir dəngə zəhmət olmasın. Yüqar məhəlləm. Gələk. Sağ olun.